Ağstafada palatada yatan xəstə digərindən oğurluq edib. Hadisə rayon mərkəzi xəstəxanasına qeyd alınıb. Xəstəxanada müalicə olunan Tatarstan vətəndaşı Ramiz İsmayılovun 2000 manat pulu və qızıl üzüyü oğurlanıb. Polisin araşdırması nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkumluq həyatı yaşayan Natiq Əsədullayev saxlanılıb. Həmin şəxs Ramiz İsmayılovla eyni palatada müalicə olunurmuş. Fakt üzrə araşdırmalar davam etdirilir.